İTV Xəbərə baxırsınız. Kürdəmirdə ağır yol qəzası nəticəsində bir ailənin 3 üzvü xəsarət alıb. Hadisə rayonun Heydər Əliyev prospektində qeydə alınıb. Sürücü 32 yaşlı Cabir Həsənov yolda dönmə əməliyyatı edərkən idarə etməni itirib. Nəticədə avtomobil əvvəlcə yol dairəsinə, sonra yol kənarındakı beton lövhəyə çırpılıb. Hadisə zamanı sürücü və avtomobildə olan sərnişinlər 55 yaşlı Raisə Həsənova, 31 yaşlı Hafiz Həsənov müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıblar. Yaralılar rayon mərkəzi xəstəxanasına aparılıb və həkim nəzarətinə götürülüb. Hazırda faktla bağlı araşdırma aparılır.